Hər vaxtınız xeyir, dəyərli YouTube izləyicilərimiz. Video keçid almazdan öncə hər birinizdən xahiş edirik ki, kanala abunə olun və maksimum sayda öz dəstəyinizi göstərin. Azərbaycan Respublikasında koronavirus infeksiyasına 126 yeni yoluxma faktı qeyd alınıb. 144 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə, COVID-19 üçün götürülən analiz nümlələri müsbət çıxmış 3 nəfər vəfat edib.